Salam dəyərli poeziya həvəskarları, hər birinizi xoş gördük. Bu gözəl milli sazımızın müşayiəti ilə şair Gireyli bəylərin nəsihətli bir şeirini sizə təqdim edirəm. Çox olsa da ləyaqətsiz insanlar, ləkə götürməyən təmiz ad da var. Həyat başdan başa qəm kədər deyil, ürəyi niskilli, qəlbi şad da var. Sərçə oxumaqla şux bülbül olmaz, min qulluq eyləsən tikan gül olmaz. Hər küləkdən ocaq sönüb kül olmaz, qaralmayan ocaq da var, od da var. Halallıq çörəyin duzun üçündür, gələcək oğulun qızın üçündür, yaxşılıq, yamanlıq özün üçündür. Kimə neyləmisən, bil ki, yadda var. Ay Gileyli bəylər, ay Gileyli bəylər, həqiqət batmaz, əsil dost dostunu ölsə də atmaz. Doğma var, çətində əlindən tutmaz, sənə varın qıyan özgə yad da var. Təşəkkür edirəm, dinləyənlərin hər birisinə minnətdaram, sağ olun.